Aşqabad Beynəlxalq Havalimanında Prezident İlham Əliyevin şərəfinə fəxri qaravul dəstəsi düzülmüşdü. Prezident İlham Əliyevi Türkmenistan Nazirlər Kabineti sədrinin müavini Sapar Durdu Toyliyev qarşıladı. Hoş geldiniz hörmətli qanalımız. Hoş gördük. Sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Türkmenistan Prezidenti Qurbanqulu Berdiməhəmmədovla görüşü oldu. Hörmətli İlham Heydəroğlu, qardaş Türkmenistanda sizi salamlamağa və təşəkkürümüzü bildirməyə şadıq ki, bizə hörmət edib dəvətimizi qəbul etmişsiniz. İqtisadi Əməkdaşlıq Təşkilatının 15-ci samitində birgə iştirak edəcəyik. Bəri başdan əlamətdar, yaxşı tarixləri qeyd edin istəyirəm. Əvvələn, noyabrın 28-i bizim təşkilatın günüdür. İkincisi demək istərdim ki, bizim sədirliyimiz dövründə bu təşkilatın nüfuzunu artıran qətnamə qəbul edilib. Buna görə düşünürəm ki, xüsusən pandemiya dövründə əsasən iqtisadi məsələlərimizi bir daha müzakirə etmək üçün yaxşı imkanımız olacaq. Mən kooperasiya, inteqrasiya məsələlərini nəzərdə tuturam. Sonra səmimi desəm, bugün mənim üçün çox heyrətləndirici bir xəbər aldım. Adətən biz nadir hallarda heyrətlənirik. Lakin bu xəbər təəccüblü oldu. Bugün mənə Xarici İşlər Nazirləri Şurasının qətnaməsini təqdim etdilər. Bu sənəd Aşqabadda konsensus yolu ilə qəbul edilib. Bilirsinizmi, orada yaxşı bəndlər, cümlələr var ki, Azərbaycan həqiqətən inandırıcı qələbə qazanıb. Ola bilsin, mən bir qədər qeyri-dəqiq şəkildə təkrar edirəm və ya fikrimi düzgün ifadə etmirəm. Lakin məna budur ki, Azərbaycan ölkənin suverenliyinin və ərazi bütövlüyünün bərpasında həqiqətən müzəffər olub. Mən sadəcə demək istəyirəm ki, bu qətnamənin konsensus yolu ilə qəbul edilməsi bizim münasibətlərimizdə parlaq səhifədir. Bu münasibətlə sizi ürəkdən təbrik edirəm. Bizim gündəlikdə bir neçə məsələ var. Birinci, növbəti samitin gündəliyinin təsdiq edilməsi. İkincisi, baş katibin seçilməsi. Üçüncüsü, növbəti samiti kim keçirəcək? Və Aşqabad samitinin yekun kommunikasının qəbul edilməsi. Mən sizi qələbə münasibəti ilə, bu tarixi hadisə münasibəti ilə əvvəlcədən təbrik edirəm. Həmişəki kimi Aşqabada xoş gəlmişsiniz. Sağ olun, hörmətli Qurbanqulu Məlikquliyeviç. İlk növbədə bir daha qardaş Türkmenistan'a səfərə dəvətə görə təşəkkürümü bildirmək istəyirəm. Bu samitdə bizim iştirak etməyimiz təşkilatımızın prinsiplərinə sadiq olduğumuzu təsdiq edir. Bakıdan bura uçanda gözəl panoram, əkilmiş tarlalar, abad məhəllələr, qəsəbələr gördüm. Əlbəttə, Aşqabad burada olanları ilk dəqiqələrdən öz gözəlliyi və möhtəşəmliyi ilə heyran edir. Bildiyiniz kimi, mən dəfələrlə sizin ölkənizdə olmuşam
Ve sizin rehberliğinizle hem ülkenizin sosyal-iqtisadi inkişafı, hem de abadlıq, şehir infrastrukturunun yaradılması işinde kazanılmış naliyetlere heyran olduğumu hemşe bildirmişim. Yadımdadır. Ötən görüşümüzde sizin idman şehirciğinizle, belki de idman şehriyle tanış oldum. O vaxt siz Asiyadanı uğurla keçirdiniz. Bu onu göstərir ki, dövlət öz gücünə, ənənələrinə, Türkmen xalqının istedadına əsaslanaraq inamla irəliyir. Bu bizi ürəkdən sevindirir. Əlbəttə, sizə İqtisadi Əməkdaşlıq Təşkilatında sədrlik edən ölkə kimi bu qətnamənin qəbul edilməsində fəal rol oynadığınıza görə təşəkkürümü bildirmək istərdim. Biz bunu çox yüksək qiymətləndiririk. Həmin qətnamədə qeyd edilib ki, üzv ölkələr Azərbaycanı ərazi bütövlüyünün bərpa edilməsi münasibətilə təbrik edirlər. Bilirsiniz, bu Azərbaycan xalqı üçün tarixi hadisədir. Və əlbəttə, bütün Azərbaycan xalqı bu qətnamədə sədr ölkənin və bütün digər üzvlərin qardaşçasına münasibətini görəcək. Ona görə də bu həqiqətən çox mühüm hadisədir. Çox sevindirici haldır ki, bu tədbir Azərbaycanlılar üçün qardaş Türkmenistan torpağında keçirilir. Əlbəttə, bugün biz iki tərəfli gündəlik barədə də söhbət edəcəyik. Burada da yaxşı nəticələrimiz var və bundan sonra da qardaşlar kimi çiyin-çiyinə irəliyəcəyik. Bir daha sağ olun. Bilirsiniz, mən bir məqamı da vurgulamaq istəyirəm. Hər halda Aşqabadda bu qətnamənin qəbul edilməsi parlaq tarixi hadisədir. Hər halda biz yeganə neytral ölkəyik. Qətnamə neytral ölkədə qəbul edilib. Biz qardaş ölkələrik, qonşularıq. Lakin daha vacibi odur ki, qətnamə beynəlxalq səviyyədə qəbul edilib. Bu, siyasi hadisəni inkişaf etdirmək lazımdır. Necə deyərlər? Dəmiri isti-isti döyərlər. Sağ olun. Sonra Azərbaycan Prezidenti İlham Əliyevin rəsmi qarşılanma mərasimi oldu.
Türkmenistan Prezidenti Qurbanqulu Berdiməhəmmədov İqtisadi Əməkdaşlıq Təşkilatının 15-ci zirvə toplantısına ev sahibliyi etməkdən məmnun olduğunu dedi. Təşkilatın üzv ölkələr arasında siyasi, iqtisadi və digər sahələrdə əlaqələrin möhkəmlənməsinə töhfə verəcəyini vurğuladı. Təşkilata sədrliyin Türkiyədən Türkmenistana keçdiyini deyən Prezident Rəcəb Tayyip Erdoğan təşkilatın koronavirusla mübarizədə səylərini birləşdirilməsinin vacibliyini vurğuladı. Bu sahədə ölkəsində görülən işlərdən danışdı. Birlikdə gələcəyə devizi ilə keçirilən zirvə toplantısının ortaq hədəfləri müəyyənləşdirmək, ticarət həcmini artırmaq, iqtisadi əlaqələri fəallaşdırmaq üçün yaxşı fürsət olduğunu dedi. Türkiyənin öncülüyünü yaptığı Hazar geçişli Doğu-Batı Orta Koridor girişimi ve Bakü-Tiflis-Kars demiryolu hattı bu bağlamdaki çabalarımızın en somut tezahürüdür. Ülkemizle bölgemiz arasında doğrudan karayolu bağlantısı kuracak Zengezur koridorunun da önemi aşikardır. Recep Tayyip Erdoğan çıxışında Azərbaycanın vətən müharibəsindəki qələbəsinin əhəmiyyətindən danışdı. Bu qələbənin bölgədə normallaşdırma səylərini artıracağını bildirdi. Kardeşimiz Azerbaycan'ın işgal altındaki topraklarını kurtarması, bölgede kalıcı barış ve istikrarın tesisinin de kapılarını açmıştır. Azerbaycan'ın bölgede refahın artması için birbiri ardına hayata geçirdiği projeler takdire şayandır. Bu adımlar bölgede normalleşme çabalarını destekleyecektir. Türkiye olarak bu süreçte Azerbaycan'ın yanında olmayı sürdüreceğiz. Teşkilat olarak da Azerbaycan'la tam dayanışma içerisinde olmamız büyük önem arz ediyor. Sonra Azerbaycan Respublikasının Prezidenti İlham Əliyev çıxış etdi. Hörmətli Cənab Sədir, əziz qardaşım Qurbanqulu Məlikquliyeviç, hörmətli dövlət və hökumət başçıları, Cənab Başkatib. Qardaşım Türkmenistan Prezidenti Qurbanqulu Məlikquliyeviç Berdiməhəmmədova göstərilən qonaqpərvərliyə görə təşəkkürümü bildirir və Türkmenistanı İqtisadi Əməkdaşlıq Təşkilatına uğurlu sədrlik münasibəti ilə təbrik etmək istərdim. Azərbaycan İAT-in fəal üzvüdür. İAT-ə üzv dövlətlərlə münasibətlərimiz dostluq və qarşılıqlı hörmətə əsaslanır. Biz həmçinin beynəlxalq platformalarda, o cümlədən İslam Əməkdaşlıq Təşkilatı və Qoşulmama Hərəkatı çərçivəsində İAT-ə üzv dövlətlərlə səmərəli əməkdaşlıq edirik. İAT-in mart ayında keçirilmiş 14-cü zirvə toplantısında İAT-in tədqiqat mərkəzinin nizamnaməsi imzalanmışdır. Mən Azərbaycanın mərhum prezidenti Heydər Əliyevin təşəbbüsünün üzv dövlətlər tərəfindən dəstəklənməsinə görə təşəkkürümü bildirirəm. Azərbaycan ölkəmizdə yerləşəcək mərkəzin səmərəli fəaliyyətinin təmin edilməsi üçün səylərini əsirgəməyəcək. Mən digər üzv dövlətləri bu mühüm təşəbbüsə qoşulmağa dəvət edirəm. Son 18 il ərzində Azərbaycanın iqtisadiyyatı sürətlə inkişaf etmiş, ümumdaxili məhsul 3 dəfədən çox artmışdır. Geniş miqyaslı islahatlar nəticəsində Azərbaycanda münbit sərmayə iqlimi yaradılmışdır. Dünya Bankının Doing Business hesabatında Azərbaycan 190 ölkə arasında 28-ci yerdə qərarlaşıb. Azərbaycan iqtisadiyyatına 280 milyard ABŞ dolları həcmində sərmayə yatırılıb ki, bunun da yarısı xarici sərmayədir. Bizim strateji valyuta ehtiyatlarımız xarici dövlət borcumuzdan 6 dəfə çoxdur. Azərbaycanın xarici borcu ölkənin ümumdaxili məhsulunun sadəcə 17.3%-ni təşkil edir. Biz 2030-cu ilin sonuna qədər bu rəqəmi 10%-ə endirməyi planlaşdırırıq. Ötən 18 il ərzində Azərbaycanda yoxsulluq səviyyəsi 49%-dan 6%-ə enib, ölkədə işsizlik təqribən 6% səviyyəsindədir. Azərbaycanın nailiyyətləri beynəlxalq qurumlar tərəfindən yüksək qiymətləndirilir. Davos Dünya İqtisadi Forumunun hesabatına əsasən Azərbaycan
Hükümetin uzun müddetli stratejisi üzere dünyada 10. yerde, ülke rehberliğinin islahatlara sadiqliği sayesinde ise 5. yerde kararlaşıb. Azerbaycan əhalinin elektrik enerjisine elçatanlık emsalına göre dünyada 2. Demir yolu xidmətlərinin səmərəliyinə görə 11-ci, hava nəqliyyatı xidmətlərinin səmərəliyinə görə 12-ci, dəniz limanlarının xidmətlərinin səmərəliyinə görə 25-ci və yol infrastrukturunun keyfiyyəti baxımından dünyada 27-ci yerdədir. COVID-19'a gəlincə, Azərbaycan cari ilin yanvar ayının ortalarından peyvəndləmə kampaniyasına başlamışdır. Ölkədə yetkin əhalinin 60%-dən çoxuna 2 doza peyvənd vurulmuşdur. Bugünə qədər ölkədə COVID-dən əziyyət çəkmiş insanlara və biznes subyektlərinə təqribən 3 milyard ABŞ dolları həcmində sosial-iqtisadi dəstək paketi təqdim edilmişdir. 2022-ci ildə həmin məqsədlərə dövlət büdcəsindən 1,6 milyard ABŞ dolları həcmində maliyyə dəstəyi paketi ayrılacaqdır. Azərbaycan pandemiya ilə mübarizə sayəsində qlobal səylərin səfərbər edilməsi üçün mühüm addımlar atır. Biz peyvənd millətçiliyinin qəti şəkildə əleyhinə olduğumuzu daim vurgulayırıq. Bu il qoşulmama hərəkatının sədri qismində Azərbaycanın təşəbbüsü ilə BMT-nin İnsan Hüquqları Şurası və BMT Baş Assambleyasında bütün ölkələr üçün peyvəndlərdən istifadə məqsədi ilə bərabər imkanların təmin olunmasına dair qətnamələr qəbul edilib. Bundan əlavə, Azərbaycan koronavirusla mübarizəni dəstəkləmək məqsədi ilə 80-ə yaxın ölkəyə birbaşa və Ümumdünya Səhiyyə Təşkilatı xətti ilə maliyyə və humanitar yardımı etmişdir. 2020-ci ildə Azərbaycan ərazilərinin Ermənistan tərəfindən 30 ilə yaxın davam edən işğalına son qoydu. 44 günlük vətən müharibəsi Ermənistanın məğlubiyyəti və 2020-ci ilin 10 noyabr tarixində kapitulyasiya aktını imzalamasına məcbur edilməsi ilə nəticələndi. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Azərbaycan özü BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi Ermənistan Silahlı Qüvvələrinin Azərbaycanın işğal olunmuş ərazilərindən dərhal tam və qeyd-şərtsiz çıxarılmasını tələb edən 4 qətnamənin icrasını təmin etdi. İşğal dövründə həmin ərazilərdə bütün şəhər və kəndlər, o cümlədən mədəni və dini irs abidələri Ermənistan tərəfindən yerlə yeksan edilib. Bütün müsəlmanlara qarşı təhqir və nifrət zəminində Ermənistan bizim məscidləri dağıtmış və təhqir etmiş, o cümlədən onlardan donuz və inək tövləsi kimi istifadə etmişdir. İşğal dövründə həmin ərazilərdə 67 məsciddən 65-i tamamilə dağıdılmış, digər 2 məscidə isə ciddi zərər dəymişdir. Qəbristanlıqlar da vandalizmə məruz qalmışdır. Ərazilərin azad olunmasından dərhal sonra biz geniş miqyaslı yenidən qurma işlərinə başlamışıq ki, artıq onların ilkin nəticələri var. Azərbaycan yalnız özünün maliyyə resurslarına arxalanaraq sıfırdan yeni şəhər və kəndlər salır. Bu il bu məqsədlərə dövlət büdcəsindən 1,3 milyard ABŞ dolları ayrılmışdır. 2022-ci ildə bu işlərə ən azı eyni həcmdə vəsait ayrılacaqdır. Mən azad olunmuş Qarabağı və Şərqi Zəngəzuru yaşıl enerji zonası elan etmişəm. Azad edilmiş ərazilərin təsdiq edilmiş potensialı 7200 megavat günəş və 2000 megavat külək enerjisi təşkil edir. EYT-in sonuncu zirvə toplantısında mən həmkarlarıma Zəngəzur dəhlizi haqqında məlumat vermişdim.
Bugün deyə bilərəm ki, Zengezur dəhlizi reallığa çevrilir. Bu yeni nəqliyyat infrastrukturu Şərq-Qərb və Şimal-Cənub dəhlizlərinin önəmli hissəsinə çevriləcək. Əminəm ki, İƏT üzv ölkələr bu dəhlizdən istifadə edəcəklər. Diqqətinizə görə çox sağ olun. Pakistan Prezidenti Arif Alvi də Azərbaycanın vətən müharibəsindəki qələbəsi münasibətilə təbriklərini çatdırdı. Bu fürsətdən istifadə edib Azərbaycan torpaqlarının işğaldan azad edilməsi və ərazi bütövlüyünün bərpası münasibətilə Prezident Əliyevi bir daha təbrik etmək istərdim. Onun bu işə töhfəsini çox yüksək qiymətləndirirəm. Daha sonra İqtisadi Əməkdaşlıq Təşkilatının baş katibi Xosrov Naziri, İran Prezidenti İbrahim Rəisi, Qırğız Respublikasının Prezidenti Sadır Caparov, Tacikistan Prezidenti Emomali Rəhmon, Özbəkistan Prezidenti Şavkat Mirziyoyev və Qazaxıstanın Başnaziri Asqar Mamin təşkilat çərçivəsində əməkdaşlığın genişləndirilməsinin, iqtisadi əlaqələrin daha da möhkəmləndirilməsinin vacibliyini vurguladılar. Yeni çağırışlar müstəvisində ortaya çıxan təhlükələrə qarşı birgə mübarizənin zərurətindən danışdılar.